Salam hörmətli izləyicilər. Hər vaxtınız xeyir olsun. Tələbə qəbul qaydalarında müəyyən dəyişiklik edilib. Videoya keçməzdən öncə kanala abunə olub bildirimləri açmağı unutmayın. Nazirlər kabineti orta ixtisas təhsili müəssisələrinə, tam orta təhsil bazasında tələbə qəbulu və ali təhsil müəssisələrinə tələbə qəbulu qaydalarına dəyişiklik edib. Bu barədə müvafiq qərarı Baş nazir Əliyə Sədov imzalayıb. Sənədə əsasən, bir sıra şəxslərə münasibətdə müsabiqədə iştirak üçün ödəniş dövlət büdcəsinin vəsaiti hesabına həyata keçiriləcək. İlkin təhsil və orta iqtisad təhsil müəssisələrinə tələbə qəbulu ilə bağlı imtahanda iştirak üçün müraciət etmiş abituriyentlər. Üst təhsilin bakalavriat səviyyəsində tələbə qəbulu ilə bağlı imtahanda iştirak üçün müraciət etmiş abituriyentlər. Azərbaycanın ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar, əlilliyi müəyyən edilmiş şəxslərin uşaqları, şəhid ailəsinin üzvləri, valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş şəxslər, məcburi köçkün statusu alan şəxslər, 1-ci və 2-ci dərəcəli əlilliyi müəyyən edilmiş şəxslər, o cümlədən sağlamlıq imkanları məhdud 18 yaşınaadək uşaqlar